Son dövrlərin ən qalmaqallı siması Macarıstanın baş naziri Viktor Orbandır desək yanılmarıq. Bu dəfə onun Şuşada keçirilən Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi samitində iştirakı Qərbdə bir mənalı qarşılanmayıb. Avropa İttifaqının xarici işlər üzrə komissarı Josep Borrell Orbanın alyansı sözü gedən tədbirdə təmsil etmək səlahiyyətinin olmadığını bildirib. Amma yanaşma doğru hesab oluna bilməz. Çünki Macar nazirin Şuşaya gəlməsi qoca qitənin maraqları ilə bağlı deyil. Sadəcə Macarıstan Türk Dövlətləri Təşkilatının müşahidəçi üzvüdür. Belə olan təqdirdə onun bu tədbirdə iştirak etməsi qeyri-adi deyil. Digər tərəfdən, Avropa İttifaqının nizamnaməsində belə bir qayda yoxdur ki, ittifaq üzvü olan ölkələr başqa təşkilatların samitlərində iştirak edə bilməz. Odur ki, Orbanın Azərbaycan səfəri tamamilə qanunidir. Borrellin yanaşması isə Avropa İttifaqının üzv dövlətlərə qərəzli yanaşmasını nümayiş etdirir. Böyük dövlətlər elə hesab edir ki, alyansa daxil olan kiçik ölkələrin suveren hüquqları yoxdur və onlar atdıqları bütün addımları ittifaq ilə razılaşdırılmalıdır. Halbuki bu kimi məsələlərdə hər hansı öhdəlik nəzərdə tutulmayıb. Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşündə iştirak etməsi və burada qəbul olunan Qarabağ bəyannaməsində yer alan müxtəlif məsələlər, xüsusilə Türk dövlətlərinin ortaq hərbi sənayesinin formalaşdırılması məsələsi və uzaq perspektivə hesablanan hədəflər hesab edirəm ki, Qərbin narahatlıqlarına səbəb olur, amma Qərbin bu istiqamətdə hər hansı bir narahatlığı və ya təzyiq imkanları hesab edirəm ki, nə Türkiyə, nə də Macarıstanın müstəqil siyasət yürütməsindən çəkindirə bilməz. Amma Borrellin narahatlığı üçün başqa səbəblər var. Belə ki, onun açıqlamasının davamına nəzər yetirdikdə real mənzərəni aydın şəkildə görmək mümkündür. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi, TDT-nin Şimali Kipr Türk Cumhuriyyətini təşkilatda müşahidəçi qismində legitimləşdirmək cəhdlərini pislədiyini vurğulayıb. Bu məqamda qeyri-rəsmi zirvə görüşünün, Qarabağ bəyannaməsinin imzalanması xüsusilə vurğulanmalıdır. Çünki bu sənəddə dünyanın üzləşdiyi hazırki geosiyasi və təhlükəsizlik çağırışlarının Türk dövlətlərinin vahid güc kimi çıxış etməsini tələb etdiyini və qarşılıqlı maraq kəsb edən regional və beynəlxalq məsələlərlə bağlı mütəmadi məsləhətləşmələrin aparılmasının zəruriliyi etiraf edilib. Qarabağ bəyannaməsində kifayət qədər əhəmiyyətli bəndlərin öz əksini tapması, eləcə də TDT-nin getdikcə güclənməsi isə sözsüz ki, Qərbi narahat etməyə bilməzdi. Qısa müddət ərzində Türk Dövlətləri Təşkilatı kifayət qədər ciddi bir məsafə qət edib, eyni zamanda qarşılıqlı olaraq inteqrasiya prosesini sürətləndiriblər və hədəfdə isə daha ciddi bir təhsisat formalaşdırılması istiqamətində intensiv tədbirlərin həyata keçirilməsidir. Qarabağ bəyannaməsi də bunu bir daha sübuta yetirdi. Görünür, təbii resurs baxımından, insan potensialı baxımından, əhalisinin daha gənc olması baxımından Avropa İttifaqını dəfələrlə üstələyən Türk Dövlətləri Təşkilatı artıq qocalmaqda olan, çürüməkdə olan bu təhsisatı Avropa İttifaqını narahat edir. Əgər Borrellin açıqlaması ilk növbədə Türk Dövlətləri Təşkilatını hədəf alırsa, ikinci növbədə də məhz Orbanın şəxsinə yönəlib. Çünki uzun müddətdir NATO və Avropa İttifaqının üzvü olan Macarıstan, Fransa və Amerika Birləşmiş Ştatlarının diktəsi ilə deyil, yalnız özünün müəyyənləşdirdiyi siyasəti reallaşdırmağa çalışır. Müstəqil siyasət yürüdür. Bu aspektdə baş nazir Qərbin Ukrayna siyasətinin təhlükəli olduğunu dəfələrlə bəyan edib. Görünür, Orbanın Avropa liderləri arasında xüsusi aktivlik göstərməsi bəzi dairələri narahat edib. Rusiya-Ukrayna müharibəsinin uzanması istər Avropa İttifaqı, istər NATO ölkələrində planetar səviyyədə fəlakətlərə və müharibəni genişləndirən nüvə müharibəsinə, təcrüzdə müharibəsinə gətirib çıxara bilər. Orbán bunun olmamasının tərəflərin tez bir zamanda sülh prosesinə qoşulmasını istəyir və diqqət çəkən məqam odur ki, Rusiya tərəfinin Türkiyənin vasitəçiliyindən və ümumiyyətlə gələcəyi danışıqlardan bir mənalı imtina etməsi planında aktivləşibdir. Yəni görünən odur ki, mövcud proseslərdə Macarıstan öz tərəfsizliyini təklif edir. Belə olan təqdirdə Macarıstan Avropa İttifaqında ümumiyyətcə siyasi boşluğu, pərakəndəri doldurmağa çalışır. Onu da qeyd etmək lazımdır ki, hazırda Avropa İttifaqının Amerika Birləşmiş Ştatlarının təsirindən çıxıb müstəqil bir blok kimi xarici siyasət yeritməsini dəstəkləyən qüvvələr var. Orbán da bu qismə aiddir. Lakin Vaşinqton alyans üzvlərinin asılılıqdan azad olmasını istəmir. Bu kontekstdə Borrellin etirazı Ağ Evin xəbərdarlığı kimi də şərh edilə bilər. Amma Orbanın əvvəlcə Ukraynaya,
oradan Moskvaya, daha sonra Şuşaya, buradan isə Pekinə uçması onu göstərir ki, Macar nazir xəbərdarlıqlara məhəl qoymur. Hətta o, maraqlı bir paylaşım da edib və Çinə gedərkən yazıb ki, sülhməramlı missiya 3.0. Görünən budur ki, Macar türklərinin lideri Ukraynaya sülh gətirmək prosesində vasitəçi rolunu üzərinə götürməkdə qərarlıdır.